Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Mayın 4-nə keçən gecə pilotsuz təyyarələr Rostov vilayətindəki Novoşaxtiniski neft emalı zavoduna hücum edib. Pilotsuz uçuş aparatı zavodun sexlər arası estakadanın konstruksiyalarına çırpılıb, sonra partlayıb. Partlayış nəticəsində yaranan yanğın dərhal söndürülüb. Yanğının söndürülməsinə yanğın söndürənlər cəlb olunmayıb. Yanğın müəssisənin xidmətləri ilə söndürülüb. Rostov vilayətinin qubernatoru Vasili Golubev Telegram kanalında bildirib. Oxu24.com xəbər verir ki, onun sözlərinə görə hadisə nəticəsində insan tələfatı olmayıb, dəymiş ziyan cüzü olub.